Bəli. Daha danışacağım, qoy camaat biləcək. Kişinin şəklini atıblar mənə Almaniyada. Göstərəcəm. Darıxma bayram. Sənin iynən gəlir. 500 min euro 1 milyon Azərbaycanda manat pul eləyir. Hə. Gör kişiyə sən nə göstərmisən ki? Nə bilim valla. Yerə soxma o kişinin boynu ki, sənə baxıb. 3 kilo makyajı vurmuşsan yenə gedirsən. Bayram, sən alır, ışığı yandır, qorxuram, Quran haqqı şeytana oxşayırsan. Yazdıqam. Rəhmətə gedərəm, burada 100 kilo adamım. Hə, indi heç olmasa bir adam oxşadım, bismillah, rəhman, rəhman, bismillah, rəhman. Hə? Necə göründüm? Hə, indi adam oxşadı. Bayram. Hə. Sən al, Azərlə niyə belə şey elədi? Onu da boşlayırdım, getdim. Gələk, İrəm, Azərin verilişinə sən getməliydin. 5000 euro versin, 5000 euro. 2000 euro da biletimi alsın biznes klas. Sən ölgərim, Azərbaycan reytingini dağıdım. Hə? İrəm, bir balaca haqsızlıq eləyə bilməzdilər, qatardın oraları. Şalvarımı çəkərdim başıma, bütün Qubanı qalxızardım ayağa. Dəli sənsə? Biznesi. Məndən heç kim bacarmır. Azər məndən bacara. Mənə də sultan deyirlər. Dünya şöhrətli, Avropa prodüseri. Bəli, bayram. Mənə bax, indi bu almanın nədir? Nə dua eləmişsən, kişinin ağzını bağlamışsan? Ayrılmışam. Pullarını yedim, səni zıqqım yesə. Yox, heç kim. Mənə bax, o biri kişi nə oldu? Ay Allah, camaat inanır. Hə? Yox, takmışdın, biri Moskvada, oteldə, hamamda cakkuzda şəkil qoymuşdun, ha? Atıblar, mə, şəkillər var. Bəli, bəs nəyini? Bayram, sən çox xəyanət.